Bu bizə nədir? Doşana qaç təzədir. Deyir ki, mən deyəcəm ki, canlı olsun, siz deyin canlı olmaz. Elə olmur, elə. Sizin ata balası deyil. Lazım deyil. Mən üzr istəyirəm, o geri səhmətlə. Mən tərəfdarıyam olsun. Sağ olun. Mən İskəndər bəyə eşq olsun dedim də, mən eşq olsun dedim. Günə vaxt ediblər. Mən burada bu təşkilatı ay tanıdıqlar, bunu qorumaqdan gedir. Söhbət elə döyülür. Onsuz da zəifləmişik, bunu hamı da bilir. Neçə yerə parçalanır. İndi də gəlin bunu canlı yerə yetirir. Eşq olsun. Olar, bir dəqiqə. Onda nə olacaq? Onda olanlara da bağlanacaq. İskəndərin evdə mən demişim ki, adı bu İskəndərin, İskəndər bəyin. Mən demişim ki, adı nə qulaq olsun? Adı nə qulaq olsun? Rəssasa qoyuruq rəmiz bir dəfə. İskəndər bəyin özəl şirkəti deyil ki, bura. O dediyinlə oturan quram mən. Bəli. Oturub dururlar, bəli. Ha kim durur özü bilər. Məsələn, təşrif verə bilər. Yox, təşrif verə bilmir. Səsə qoy. Səsə qoyuruq. Səsə qoy. Çəkiliriz. Kim onun tərəfdarı? Yəni o olmaz. Çəkiliş olmaz. Firidun Besas deyir. Firidun Besas deyir. Əlim xaşirətdən qalxdı. Belə olmaz. Firidun Besas deyir. Gözümün qabağında əlin qaldı. Ay qardaşım. Ay nə qarışsa. Dostlar, xahiş edin canlı yayımı dayanın dostlar. Bu hər kəs görsün. İskəndər hər burada bir canlı olsun, siz deyirsə olmasın. Yarmışsınız deyin bu valla. Nəyə görə? Halk hərəkatı. Xeyr ola. Pul iddialarını kimdən aldınız, verdiniz? Halka nəyə gizlədiniz siz? Bilmirəm, siz danışdıqlarınız nə? Heç nə gizlətmək olmaz, hamısını çəkəriz. Sizin nə marağınız var, gizlətməkdə? Sən nə marağın? Mən jurnalistəm, mənim işim odur ki, hər şeyi çəkmək. Bəli, bəli. Nəyə çıxırsan? Siz mən nədir çəkmək? Jurnalistiniz çəkməkdir, hə? Pula verim, sənin o! Sizin nə marağınız var? Sizin nə marağınız var? Sizin nə marağınız var canlı yayımın olmamağında? Bu biyabırçılıqlar... Hansı biyabırçılıq sizsiz də buranın üzü? Sizin də payız var da biyabırçılıqda? Kim? Bir dəfə nazı çəkilir, pul alırsınız, neyinirsiniz? Sonra da gizlədirsiniz. Bilmirəm kim? Sizin üzvləriniz. Sonra da gizlədirsiniz. Təsdiqlənmə belə. Dostlar, sizə bir şey deyim. Halk hərəkatı, burada iddiam olunurlar bir neçə şəxslər. Mən jurnalistlərə də təsdiq olunur ki, canlı etmir. Baxın, budur vəziyyət, hazırki vəziyyət. Mən sizə bütün nə baş verərsə hamısını göstərir və bəzi üzvlər isə jurnalistə sərt şəkildə təzyiq göstərir, bildirir ki, canlı yayımı verir. Və bunu da səbəblərini hələ bilmirik. Səbəb də budur ki, konkret ortada kimlərdəsə pul almaq iddiamları var, alanların adları da bəlli olan, müdafiə edənlər də bəllidir. Heç bir təxribat etmirik. Bizim işimiz çəkməkdir. Xeyr! Mən heç kim dəvət eləmir. Siz kimsiniz? Siz kimsiniz? Ağzını açın, tərbiyəsiz olmayın. Tərbiyəsizsiniz. Siz bu hərəkətə ləkəsiz, tərbiyəsizsiniz. Başa düşdünüz, tərbiyəsizsiniz. Mən bu xəttdən ötəri yarımcan. Siz heç deyətməmsiniz, çünki tərbiyəsizsiniz. Yarımcan olmaq olar, amma tərbiyəli olmaq hər adamın qismət olur. Sizin ixtiyarınız yoxdur, mənə rədd olub deyəsiniz. Mənim işim budur. Başa düşdünüz? Mən sizi qəbul eləmirəm. Siz kimsiniz mənə qəbul eləsi yoxsa yox? Sən danışa bilməyən mədəniyyətsizlər var, gəlin zəhmət olmasa. Dostlar! Hazır ki, vəziyyət budur. İdarə heyətinin bəzi üzvləri jurnalistlərə təsir göstərir, təhqiqdir. Səbəb də budur ki, konkret burada kimlərdəsə pul almaq iddiamları var. Pul alanların adları da bəlli, onları müdafiə edən də bəlli, ifşa edənlər də bəllidir. Və gördüyünüz kimi bu şəxsləri mən sizə yenidən göstərərəm. Baxın,
gəl bu oyunları görürsün. Bir dəqiqə dostlar. Bir dəqiqə. Baxın, bu müəllim konkret məni təhqir eləyir. Müəllim isə canlı yayımda olmaqda konkret olaraq öz etirazını bildirir. Səbəb isə nə bilmirik. Yəni ki, qarşıdakı günlərdə biz bunları sizə göstərərik. Haqq eləyirsiniz. Sizə kim ixtiyar verir məni təhqir eləməyə? Təhqir eləmir. Eləyir. Mən deyir, bas bayraq. Bas bayraq tənqiddir. Təhqir deyil, onda basın bayraq. Onda basın bayraq. Təhqir deyil, siz deyil təhqir. Yox, soruşuram təhqir deyil bas bayraq. Onda basın da bayraq. Basacaqlar. Basa bayrağına getdi. Allah xalqın arxamızı aparmasını sizə. Hay hay. Sən bir günə qoyun. Elə şey edə bilmirsiniz. Bu zulmə izah. İndi çox məsələ. Yarım saatlik fasilə. Mən bu kadr götürüm. Dostlar, baxın, bir daha sizə göstərim. Bütün canlı yanımda hər kəs gör. Hey, nəyə saxlamalıyam? Sizi kim ixtiyar məni təhqir eləyəsiniz? Mən isə ağzım açmışım. Yox, hey, mən orada konuşam. Mən o ilə danışıram. Mənim üstümə niyə gəlirsiniz siz? O da sizi xalq ələ götür. 15 illə ilə saxlamalıyam. Siz birinizin dalınızı normal otura bilmirsiniz yanınızda. Qaldı bir xalqı dalınızı yaparasınız. Hamı sizi görür canlı yayımda.